Yanvarın 23-də reportyorların Azadlıq və Təhlükəsizlik İnstitutunda real hərəkatının tədbiri keçirilib. Tədbirdə qeyd olunub ki, Respublikaçı Alternativ Hərəkatı partiyalaşma qərarı verib. Eyni zamanda Cümhuriyyət dəyərlərini paylaşan vətəndaşların Azərbaycan Cümhuriyyətçilərinin yeni qurulacaq partiyasının təşəbbüs qrupuna üzv olunmasına çağırış edilib. Real Hərəkatının İdarə Heyətinin üzvü Natiq Cəfərli hərəkatın partiyaya çevrilməsi üçün atılacaq addımlardan danışıb. Partiyanın ideoloji xətti haqqında. Partiyanın ideoloji xətti əlbəttə ki, iqtisadiyyata dövlətin daha az müdaxiləsi, daha çox liberal bazar dəyərlərinin önə çıxması bu yöndə olacaq. Yəni bu klassik sağ və sol anlamda olmamalıdır. Klassik sağ və sol anlamlarda partiya quruculuğu artıq keçmişdə qalıb. İndi proqressə, tərəqqiyə nə xidmət edəcəksə, o sağ və solla bir alət kimi istifadə etməyə çalışacaq və proqressist bir partiya qurmağa çalışacaq, tərəqqipərvər bir partiya qurmağa çalışacaq. Amma əlbəttə ki, yanaşmamız daha çox dövlətin həm vətəndaşın şəxsi həyatına, həm iqtisadiyyata müdaxiləsinin azalması yolunda, yəni sağ baxışlara yaxın mövqeydən partiyanın formalaşdırılmasına çalışacaq.